Gelişin sponsoru Fitazo. Göyçay'a gelir. Biz artık Göyçay'dayız ve gelirik Mırtı kendiler. Süleyman Niyazoğlu'nun toyuna gelirik. Hele ki yoldayız. Bəh, Mırtı kendini aparan yoldu, asfalt yol. Şişə kimi. Maşallah. Hoppa. Hoş gelmişsiniz, safa gelmişsiniz. Sağ olun, sağ olun. Sesimi yəqin tanıdınız. Tanıdım, tanıdım. Hoş gördük. Hoşçak olsunlar. Çok sağ olun. Sağ olun. Celal buradaymış ki. Dünenle koyup gitmişim. Ona toy akşamından kalıp burada. Hoş gördük. Necəsiz? Beyin anası. Hə, hoş gördük. Necəsiz? Gözünüz aydın olsun. Sağ ol, çok sağ ol. Allah köməyiniz olsun. Teşekkürler. Adınız necədir anam? Səfaqət. Səfaqət. Hə, gözünüz aydın olsun. Çok sağ ol. Süleymanın toyu ilə. Bəli, bəli. Bir oğlunuz var elə? İki oğlum var. Üç kızım, iki oğlum var. Ay, sağ olun. Qapıda birinci toydu. Həyətdə oğlan toyu birinci toydu. Digər oğlunuz evlidir? Yox, yox, subaydır. Burada, buralarda. Qızlar vermisiniz? Yan-yan eləmisiniz? Bir də vermişim. Ay, sağ olun. Allah xoşbaxt eləsin. Sağ olun, amin. İnşallah. Amin. Necəsən? Yaxşı. Toyun mübarək olsun. Sağ ol. Allah səni xoşbəxt eləsin Süleyman. Sağ ol. Gözün aydın olsun. Sağ ol. Sağ olasan. Nə olmuşdu belə tez subaylığı əldən verirsən? Nə bilim. Niyə özünü... Nə? 25 yaşı var. Maşallah, qardaşım elə 18 yaşında oğlandı. Anası saxlayıb. Anası saxlayıb. Ay canım mənim. Allah sizə ömür versin. Çox sağ olun. İnşallah gözünüz aydın olsun. Çox sağ ol. Hə mənim qardaşım. Nədən belə icazə verdin ki səni tez kəndirləsinlərə? Nə bilim. Əmət hardadırlar deyirik. Nərgiz, kəndiri gətir, hə? Hə, indi Səfaqət də dedi ki, kəndiri gətir. Kəndiriyə, eləmi? Bəli, bəli. Süleymanı. Can, gözün aydın olsun, inşallah. Sağ ol. Canım mənim. Qurduğun ailə, uzun ömürlü ailələrdən olsun. Oğullu qız da olasın. Çox sağ ol, çox sağ ol. Sağ ol. Gə, səni bağrıma basım, gəlin qısqanmaz. Mən sənin bacınam da. Vay, prisoskanı dağıtmışdım. Ha, saç düzüm elə. Yox, yoxdur. Can, yakışıklı, yaraşıqlı, maşallah. Gedin başına duz çevirin. Yaxşı, yaxşı. Allah dəyməsin sənə. Amin inşallah. Güler xanım, çox sağ ol. Allah köməyiniz olsun. Körəlmə anam, körəlmə. Əsas odur ki, ayaqdadır, dayanır, danışır, eşidir. Sən də körəlmə canım mənim. Bək arvadı qorxusundan körəlirsən. Yox, yox. Canım mənim. Köyrəlməyin, əsas odur ki, ayaqdadır, əsas odur ki, danışır, əsas odur ki, özünü idarə eləyir, maşallah olsun. Necə deyim, əsas odur ki, ağıllıdır, dürüstdür, bax, belə bir evladdır. Olur uşaqdır çox. Hə, maşallah. Hə, onun görə deyelim, qoy vaxtında evləndirin, biz dünyanı tutub durmayacaq. Gözünüz üstündə olsun. Özüm, ancaq özüm. Amin, o gün olsun ki, balaları olsun, balaları da ona belə yar, yoldaş, kömək olsun, dost olsun. Allah köməyin olsun, sağ ol. Amin, inşallah.
Və demək istəyirəm ki, hər vaxtın xeyri Azərbaycan, hər vaxtınız xeyri dünya Azərbaycanlıları, hər vaxtınız xeyri olsun sevimli kanalın sevimli tamaşaçıları. Siz Banu proqramına baxırsınız. Banu proqramı da hardadır? Göyçədə. Göyçəl hansı kəndində? Mırtı. Göyçaydayıq. Göyçayın Mırtı kəndindəyik. Kimin toyundayıq? Süleyman. Can, Süleyman qardaşımın toyundayıq. Gözəlinin adı nə? Günlar. Hə, günlarla Süleymanın bu günləri toy məclisində iştirak eləyəcəyik. Bax belə, hər biri və inşallah ki, qismət olsun. Bax bu toyun abu havası. Toyun mübarək. Sağ ol. Ay canım mənim. Burada dayanma, gün vurar səni, bütəri olar, yorar. Gək edək otur. Bax belə, tamaşaçılar bəyimizdir. Hansı ki, bacısını, mən bacısını qarşılamağa çıxıb. Gedək əyləş, yorma özüvə. Arvat gəlib səni o qədər yoracaq. Onu al, bunu al, bunu al, onu al. Uy! Gedək, gəl. Ay, sağ ol, can. Ay, sağ ol. Salam, anam. Xoş gördük üçünüzü də birdən. Soğan soyan gözəllər. Sağ ol. Necəsiniz? Sən də xoş gəlmişsən. Sən də xoş gəlmişsən. Həmşə nəzəsində olasan. Səni çox sevirik. Həmşə toylardan verilişləri, həmşə həsrətini izləyirik. Evin kimi düşürsən gözəlim? Evin bibisiyəm, o bəyin bibisiyəm. Bəyin bibisi, yəni əmsinin xanımı, dayısının xanımı, yoxsa səfaqətin baldızı? Səfaqətin baldızı. Ay, sağ ol. Gəlin səni belə, nətər deyim, acı işə basıb. Yox. Soğanı soyandanın gözü yaşarır axı. De görüm, gəlin özü ayırdı elədi ki, sən bu işə, sən bu işə, yoxsa elə baldız özü gəldi, yapışdı işin qulpundan. Baldız özü gəldi, yapışdı. Baldız özü yapışdı. Ay, sağ ol. Gözün də nə yaxşı sulanmır, hə? Canım səhə qurban, yox. Allah eləməsin, canınız qurban olmasın, qurbanlarımız qoyun olsun. Nə tərdir? Gəlin, baldız, nə tərsiniz? Əla. Bəli. Deyirəm, soyduğun soğan kimi arada bir acı söz deyirsənmi səfaqətə? Yox, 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 yox. Sözlərin onun gözün yaşardırmı? Yox, özü burada. Gedir şirin çay içirmi tez? Onun özündən soruşarsınız. Təbii ki, deyəcək, yox da, səndə ikimizik də, özü burada yoxdur, de görüm. Sənə qurban kəsim, yox, mənə imari, şimari, ayda ildə bir dəfə qonaq gəlirəm. Ay, sağ ol. Deyirəm, yanında olsaydın bəs? Yanında olsaydım da, mən hələ xanım dövürəm. Ciyər nəzərdin, hə? Ey canımsa, zarafat eləyirəm, hər zaman mehriban olasın. Sənə mənim canım qurban. Allah eləməsin. Ağzınız şirin olsun. Çox sağ ol, çox sağ ol. Sənin də ağzın şirin olsun, çox sağ ol. Həmişə xeyir işdə olasan, həmişə məclislərdə olasan. Allah sizə heç vaxt pis gün göstərməsin. Çox sağ ol, anam. Ağzınıza sağlıq olsun, var olasınız. Hə, gözəlim, qaraqaş qara gözüm. Necəsən? Sağ ol, yaxşıyam. Həmişə toyda. Sağ ol, çox sağ ol. Toyun kimi düşür mənim gözəlim? Elə bir bəyin xalasıyam. Elə bil, yoxsa həqiqətən? Canın ağrı görməsin. Bəyin xalasıyam, böyük xalası. Doğmaca. Doğmaca, hə. Səfaqətin bacısı. Böyük bacısı, hə. Böyük bacısısan. Hə. Mənə bax, ən çox soğanı sən soydun, yoxsa baldız soydun? Səfaqətin baldızı. Elə kimizdə. Gözün onun əlində idi, saydın onun soyduğu soğanları. 30-un sən soydun, onun o soydu, yoxsa onun sən soydun, 30-un o soydu? Yox, elə kimizdə. Eyni mi? Hə. Deyirəm ki, gəlin də burada, necə deyim, balansı saxlayıb da, həm bacısın, həm baldızın göndərib soğan soymağa ki, baldız seçilə deməsin. Fərqi var, özümüz. Özün gəldin. Hə. Elə. De görüm, nəyin soğanı soyursan, gözəlim? Elə bil ki, yemən də. Elə bil ki. Yala, hamısı elə bil ki. Yaxşı, indi elə bilməsəm, həqiqətən. Yeməyin soğanı. Ətin soğanı. Ətin soğanı. Bozatmanın, qızatmanın, kələfurun, kababın, hansının? Qozbaşım. Ay, sağ ol. Həmişə toyda. Sağ ol, sizinlə belə. Çox sağ olasan. De görüm, bu soğanın havası səni belə qaşqabağını belə büküb, yoxsa elə əzəldən beləsən? Elə beləyəm. Qaşqabaqlı. Ailəlisən? Hə. Yazıq kişi. Əzəldən beləsənsə yazıq kişi. Həmişə toyda olasan. Sağ ol. Sağ olasan.
bax baxırsan da, maşallah arvad tərəf çoxdular. Allah var eləsin. De görüm ən çox işə əl yetirən siz tərəfdə yoxsa onlar tərəfdə? Hər iş tərəfdə yer, əli yer yetirir. İşin aynan hansı tərəfdə? Yox, heç bir, heç bir iş görürlər. Baxırsan. Ay, ürəklə, ürəklə işləyirlər hamısı. Sağ olsunlar, sağ olsunlar. Durbinlə baxırsan. Kim işləyir, kim işləmir? Deyirəm o toydan sonra olacaq deyim. O da çünki haqq hesab. Toydan sonra olacaq. Bəli, haqq hesab toydan sonra olacaq. Kim özün yaxşı aparıb, pis aparıb. Özümüz ayır deyəcək. Bəyənəm dostuyam. Əmisinin xanımı. Hə, bəli. Baldızındır. Bəli, baldızımdır. Nətər baldızdır? Yaxşı, əla. Deyirəm qız evinin gözü baldızın üstə, baldızın da gözü gəlinin üstə, hə? De görüm nə işləri gördün? Bax nəyin nədin qaynarvadı kimi? Qaynarvadı ki yemək bişirəm, çay qaynadıram, kömək edirəm də. Qabaq, qaş, hər şeyə. Bəs baldız nə edir? Baldız otub bir soğan soyur. Ancaq başın salıb yalandan soğan soyur, hə? Hə, 3 saatı bir soğanı soyur. De görüm qaynın arvadınla mehribansan yoxsa baldızınla? Mehriban. Hansı ilə? Eltimlə. Eləmi? Baldızınla yox. Baldızınla mehriban gəlin görmədim nəsə. Hərdən gəlib sancır gedir. Sancanda iynəsi qalır, yoxsa iynəsini özü ilə aparır? Mehribanlıq zarafat edir. Əlbəttə mən də bilirəm də, ona görə onu bal arısına oxşatdım da. Dedim, sancanda iynəsi qalır, yoxsa? Yox, yox, yox. Canımsız, təbii ki, zarafatını da yerin bilirsiniz, atmacalı, tutmacalısınız. Lap qəşətə danışdın, kişmişim, narahat olma. Burada narazı deyir, boy, mən özümü itirdim. Əla da danışdın, gözəlim. Zarafat eləyirik, hər zaman mehriban olasın. Çox sağ olun, çox sağ olun. Çox sağ olasın. Kimlərdir? Qızlarımın uşaqlarıdır da, qızı. Allah saxlasın hamısını, inşallah ki, bax bu nəvələrin toyunu görəsiniz. Amin inşallah, amin. Allah hamıya qismət eləsin. Hər evdən evlad ətri gəlsin inşallah. Hə, Səfaqət, de görüm nəzarət eləyirsən, yoxsa maraqdan gəlmirsən? Əlbəttə ki, nəzarət eləyirəm. Düzündür də, indi öz aramızdır da. Düzündür görüm, bacın çox işləyir, qayın arvadı çox işləyir, yoxsa baldız? Yox, Allah var adam başın üstündə hamısı işləyir. Allah var adam başın üstündə heç biri. De görüm, özün dedin ki, mən toy sahibiyəm, əlimi ağdan qarıya vurmayacam, siz eləyin toy bir borcdur, sonra mən də sizə borcumu qaytaracam. Yoxsa özləri dedi ki, sən əlini ağdan qarıya vurma, biz varıq. Mən heç deyəmirəm ki, sizi eşitib durmuşam burada. Onda sən bizi bəhanə elə də, yanımızda o. O işləsin. Qohum qohuma nə gün də lazım? Beşi, belə gündə. Hər zaman elə pis gününüz, bax belə olsun. İnşallah, amin. Süleyman qardaşım, səni bir də xoş gördük. Çox sağ ol, Allah kömək olsun, sağ ol. Nətərsən? Yaxşı. Yaxşı olasan. De görüm, bax, Gülnarədir, düzdür mü nişanın adı? Bəli, bəli. De görüm, Gülnarəni özün sevdin? Bəli, bəli. Özün bəyəndin? Bəli. Harada gördün onu? Toy idi o da. Sözü kimdən göndərdin? Mən bunu bütün bəylərə deyirəm. Çünki mənə maraqlıdır ki, evlənən bu cütlüklər ki var ha. Görüm, onların eşq başlanğıcı nətər olubdur. Mənə maraqlıdır. Yaxın qovumun malı, onu dedim, dedi. Ay can. De görüm, Gülnarə naz elədimi? Hə, elədi. Belə deyimdə sənə hə cavabını neçə günə göndərdi? 3-4 günə. 3-4 günün içində Süleyman ürəyi dup-dup-dup-dup elədimi? Bəli, bəli. De görüm, o da qohumdan göndərdi sənə cavabı ilə. Bəli, bəli. Nə dedi? Hə dedi. Hə dedi.
Canım. Sən dedin mi ki, anamla qalacağıq biz? Bəli, bəli. Hə, demədi ki, yox, qaynanayla qalmaq istəmirəm, Süleyman. Yox, yox, onu demədi. Canımsan, bax arada bərədə danışanda Gülnarəyə deyirsən mi ki, səni sevirəm? Yoxsa? Yoxsa simicdi gelirsən? Yox, deyiləm. Məndən sənə məsləhət yadında qalsın, istəyirsənsə, başın dinc olsun evlənəndən sonra. Şirin sözlərdən bol elə. Baş. Çünki qadın qulağı ilə sevir. Başsa. Allah sən xoşbəxt eləsin. Çox sağ ol. Sən çox maşallah, maşallah, çox yaraşıqlısan, çox belə nurlusan, çox qəşəksən, maşallah. Baş. Sağ ol. Sənin toyundur bugün. İnşallah ki o gün olsun ki sənin evladın olsun. Sənin evladın toyuna bax belə həyətinizdə belə cumba curumba olsun qəşəng. Sağ ol. Sağ ol. Gələndə soruşduq ki burada biz Süleyman Niyazoğlunun qapısına gedirik. Süleyman toyudur. Necə gedə bilərik? Vaxt olsun, vədə olsun. Mən gəlməsəm də, mənim yerimdə kim olursa, o desin ki, tutaq ki, Niyaz Süleyman oğlunun toyuna gedirik. Bilədim, başa düşdüm. İnşallah. Yəni, evladın olsun, atanın adını evladında yaşat, onun toyuna gələk. İnşallah, inşallah. İnşallah, inşallah mənim sevimli, yaraşıqlı, maşallah. Belə, yaraşıqlı qardaşım. İnşallah. İnşallah, inşallah. Gözəl səfaqətim, bax bu günləri ilk dəfə oğul qaynanası olacaqsan, düzdürmü? Can, gözün aydın olsun. Mən bilirəm ki, indi nə sənin, nə Niyazın sevinci yerə göyə sığmır. O sevinci məndən bölüşü. Bax, görüm ki, bu ananın oğul toyunda sevinci nə deməkdir? Nə tər olur? Valla, Günür xalım, onun özünüz gərək yaşayasız. Yaşayasız. Nə yerdə sən, nə göydə, hə? İnanırsınız nə qədər sevinirəm. Sevindiyimdən elə ağlayıram. Bir də ki, nə bilim, oğlum. Allah onu xoşbəxt eləsin. Amin. Allah nə bilim, ondan mənə nəvələr versin. İnşallah. İnşallah. Gəlin də qaynana kimi gözəlmi? Gözəldir. Elə mi? Doğrudan gözəldir. Ay, sağ ol. Deyirəm ki, ofçu kimi ceyran ovlayıb, ha? Nə bilim, Günel xanım, Allah yenə də deyirəm, xoşbəxt elə. Onların xoşbəxtçiliyini görmək istəyirəm. Başqa heç nə istəyirəm, var dövlət, heç nə istəmirəm. Heç nə. İstəyərdim ki, mən tərifləmək olmasın, qızlarım kimi gəlin olsun. Bax, qızların necə gəlindi? Çox gözəl, çox ağıllı, tərbiyəli, nə bilim, sakit, çox. İstəyərdim ki, gəlinim də o cürə olsun. Valla, mən ona bir ana olaram. Süleyman anasıyamsa, onun da anası olaram. Bax, indi oğluna ona etibar eləyirsən mi o yad qızına? Eləmirəm ki. Yad qızı gəlir. Eləyirəm. Sən yorulmadın ayaqda dayanmaq? Yoruldum. Çox istəyirəm, mənim ürəyimdir. Ürəyimin özəyidir. Allah, onu mən bir dəqiqə gözümdən aral qoymuram.
Çatın, ben kurban. Çok başıma dönerim. Çok. Bizim bacısı. Yaxına görürüm, gözəlim. Qız sizinə yaraşıqlı, nə gözəlsən. Maşallah, belə dayanırsan. Hə, gözün aydın olsun. Çox sağ olun, çox sağ olun. Xoş gəlmişsiniz. Təşəkkürlər. Qardaşının toyudur bugün. Evə gəlin gəlir. Valla, qardaşıma xoşbəxtlik arz edirəm. O gün olsun, gələn vaxtı körpələri olsun. Dünyanın nə bilim, ən gözəl şeyin olaraq arz edirəm. Dünyanın ən gözəl nemətləri, xoşbəxtlikləri olsun Süleymanla Gülnarın. Gülnarın. Nə bilim, sözüm çox durası yadımda qalmayıb. Bu, yəni, normaldır. Çünki bacıdır, anadır, atadır. Həmişə bəy, qardaş, oğul toyunda böyle həyəcanlanır. İndi buyur, öp, həm tövsiyəni ver, de görüm. Belə deyim də, indi Gülnara bizim vasitəmizlə nə ismarıc eləmək istəyirsən, de. Necə gəlin olsun, qardaşına necə xanım olsun, anana necə gəlin olsun, de. Qardaşıma yaxşı baxsın. Sonra atamın, anamın necə deyərlər, hörmətini saxlasın. Belə də. Başqa nə deyim? Nə lazımsa dedin da. Hə, buyur, öp. Xoşbəxt olun. Qoşa qarıyın. Amin inşallah. Bir də gəldin sən qarşına bir soyuq çay qoydu Gülnar. Hı? Dehim. Qəbulumdur, heç nə olmaz, valla. Təki Süleymandan müğayyət olsun. Əsas odur ki, onlar özləri, necə deyim, bir-birlərini başa düşsünlər, bir-birlərinə, nə bilim, hörmətli olsunlar, can deyib can eşitsinlər. Bizə başqa heç nə lazım deyil. Təşəkkür edirəm, sən də bir evin gəlinisən, xoşbəxt olasan. Bu gözəl toydan sənin də qapında qurulsun inşallah, vaxtında, tamamında. Var olsun, çox sağ olun. Sağ olun. Sağ olun. İndi gəlin o bişi, topuşumun anası gəlir, topuşun, uş! Hər vaxtın xeyir, Azərbaycan! Sponsorumuza təşəkkür məqamı da, belə ki, sun hər evdə olsun. Ata kişi daima, bax, bu sun hədiyyəsini verirəm. Arvat dedi ki, kişinin maşını var, qoyarsan avtomobilinə. Sağ olun, Allah xətr və əziz eləsin, Allah can sağlığı versin. Həmişə elə bizim kəndə, bizim elə obya xeyir işə gələsin. İşte güclü olursan. Cib üçün olan, bax belə, sundan olan salfetdir. Və sundan olan ultrahopdurucu, mətbəx üçün olan kağız dəsmallardır ki, bunu da verərsən arvada. Hə, arvada. Görün, arvada hirslənir, ver arvada denən, sağ almışam. İki ölün alarıq da mənim. Deyir, sevdiyin yarın əlindən tutasən, cam alasan, öpəsən ləblərini, o nazilə sən kəm alasan. Müftəlası olasan, gül üzlü bir gözəlin, hər səhər küstürəsən, könlünə axşam alasan. Bəli, ben bunu verirəm ki, ölünə alarım. Sonra da gedib dükandan sumun alasan. Təşəkkürlər. Çox sağ ol, əziz olasın, Allah razı olsun. Bax belə, sumun hər evdə olsun. Sponsorumuza təşəkkür məqamı da, belə ki, əziz tamaşaçılar, sizə fitazol, siropları və kapsulları haqqında məlumat vermək istəyirəm. Əgər sizdə ürək bulanma varsa, iştahsızlıq varsa, dəri rənginin solması varsa, səpki varsa, demək ki, orqanizmdə, bağırsaqlarda qurdlar var və bu qurdların da çarəsi fitazol kapsullarında və siroplarındadır ki, bax, bunu qəbul eləyirsiniz, orqanizm bağırsaq qurdlarından azad olur və qurdların törətdiyi o fəsadları da həmən aradan qaldırır. Bir yaşdan yuxarı uşaqlar da bax bu fitazol siroplarından qəbul eləyə bilərlər. Hər vaxtın xeyir Azərbaycan! Xoş gəlmişsiniz Günel xalım.
Allah kardeşimize can sağlığı versin. Allah subhanahu onları hoşbaxt eləsin inşallah Allah'ın izniyle. Canım kardeşim hoşbaxt olsun inşallah. Qoşa qaryasız. Allah subhanahu size xeyirli sağlam övlad nəsib etsin inşallah Allah'ın izniyle. Deyirəm sən gəl nə demək istəyirsən buradan uçunu qovan. Gəlinimizə birinci növbədə can sağlığı arz edirəm. Sən bu topuşu o tərəfə qoy. Gəlinimizə birinci növbədə can sağlığı arz edirəm. Arzum budur qardaşıma yaxşı baxsın Allah'ın izniyle. Xoşbəxt olsunlar, mehriban olsunlar. Neyniyim, necə edim? Eltməsinlər inşallah Allah'ın izniyle. Amin inşallah. Buyur, bir də bağrına basırsın. Ay, bu kalhoş adını oxuyur. Ay, hala. Ay, şüphekdo. Amin. Sıfırlı olasın, inşallah. Amin, inşallah. Babalarının toyunda. Çok sağ ol. Sizin için olsun, inşallah. Sağ ol. Geçen de dayla maç ile görürüm. Maç ile, maç ile, maç ile. Uyş. Salam. Ya da oran götür. Yazın buradan götürsün daha. Səfaqətim, gəlimizin cehizləri gəlib. Gəlib. Neçə gün öncə gəldi toydan? Dünən gəlib. Dünənləri onda dedin da burada vurçatdasa nə olub ki, hə? Elə, elə oldu. Qız evindən gəldilər, bəzədilər, yoxsa elə gətirdilər, atdılar üstünüzə ki, bəzəyin. Yox, elə özləri gəldi, bəzədilər, getdilər. Şirini yumdular? Yox. Ummadılar. Ummadılar. Hiç adına düşmədi ki, verəsə? Nə bilim, vermədim. Nə demədilər, nə vermədim. Canım sağ ol. Əsas olan odur ki, xoşbəxtlikdir. Gözün aydın olsun. Amin, çox sağ ol Günay xanım, çox sağ ol. Sağ Sən də xala, 6-cı mı, 10-cu mu, 7-ci mi? 10-cu uşaq, 6-cı xala. Yəni kiçik xala. Nə yaxşı, evin 10-cusu, amma 6-cı xala. Gözün aydın olsun, xalası. Bax bu günləri bacının balası ev eşiyi olur. Buyur. İnşallah. Aydınlıq içində olasınız. Allah xoşbəxt eləsin. Bacımın balasın. Oğlu qızı olsun. Amin inşallah. Neyniyim, necə eləyim deməsin. Amin. De görümündə kimi hardaydın? Qonağımız gəlmiş Sumqayıtdan. Qonağı bəhanə eləmə qız. Acıdır, and olsun. Allah and olsun. O biri bacılar hamısı soğan soyur, ət doğruyur. Dedilər 10-cu yoxdur, axtarın. Cərmə deyəm. İndi cərmə nə olacaq? Bilmirəm. Siz kəsəsiz. Sağ ol. Yaxşı, qab uyuyacaq. Oradan deyilər qab uyuyacaq. Də komandir. Gözünüz aydın olsun. Çünki baxırıq ki, xalaların hamısının, nəinki xalaların, bütün qohum əqrabanın hamısının ürəyi çınar yarpağı kimi əsir Süleyman üçün. Yəni dualarınız inşallah ki müstəcəb olsun. Balanız xoşbəxt olsun. Amin inşallah. Allah xoşbəxt eləsin. Oğullu qızlı olsun inşallah. Gözəlim. Şimdi de görüm qonağı kime tapşırdın geldini? Yoxsa qonağı da tartdın getirdin bura? Getirmedim. Yola saldın mı? Deyir, qonaq qonağı sevmez, el yes, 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 sevmez. Yox, getirmem ki. Getdilər? Getdilər. Bəyimizin balaca bacısı. Bəli, balaca. Qız hardaydın? Qız gəlinimizin dalıcan getmişdim salona. Gəlib damınızadan geyindirim inşallah gəldim qardaşıma. Getmişdin gəlinlə salona. Hə, bəzək düzəkdə idi gəlinimiz. Sən də onun əziyyətini çəkirdin bu toy günü. Bəli, borcumuzdur qardaşımız üçün. Hər şey layiqdir. Allah xoşbəxt eləsin qardaşımı, yarayanlardan olsun. Atamızın anamıza həmişə hürmət eləsinlər. Bugün də yer gəlmiş atamın ad günüdür. Təbrik edirəm atamı. Həmişə başımızın üstündə əksik olmasın. Amin inşallah. Sağ olasınız. Bax belə siz qəşəng, mehriban, gözəl bacılarsınız. Təbii ki, qardaşınızın üstündə də bir daha deyirəm ki, çınar yarpağı kimi əsirsiz. O gün olsun ki, Süleyman ailəsi də bax belə gözəl, yəni möhkəm təməlli olsun və o sizin əziyyətiniz yerdə qalmasın. Necə ki arzulayırsınız, hər zaman gülnarı ilə can desin, can eşitsin, ömrü də gülətirli olsun. Bəli, Allah köməkiniz olsun, sizə xoş gəlmişsiniz. Həmişə qonaqlı qaralısınız, inşallah qardaşımı təbrik edirəm. Bir daha
Nə bilim, valla gələn inşallah vaxta qədər bir övlad paylar olsun Allahın izni ilə. Digər bax bacı kimi sevincini məndən bölüş görüm necəsən, nə yerdəsən, nə göydə, bunu bilirəm. Mən valla mən özüm onlardan çox həyəcanlıyam, bəlkə də indi bacıdır da, indi hər kəsin bir cür yəni həyəcanı olur. Nə bilim, bacı yox da, həyəcanı yox. Yəni neçə il gözləyirik inşallah qardaşımızın xeyir işini gözləyirik. Bu günlərimizə şükür Allah bizə qismət elədi, nəsib elədi. Hər bir qapıdan Allah Taala belə xeyir, xoş günlər qismət eləsin hər bir qapıya. Amin inşallah. Mən hər zaman toylar çəkirəm. Ananın sevinci bir başqa olur, atanın sevinci bir başqa olur. Amma həqiqətən də bacıların sevinci bir başqa olur. O bacıların sevgi dalğası var. O yeri göyü dağıdır, maşallah olsun. Yəni danışmasanız da, bax burada üç bacısınız. Maşallah olsun ki, sevgi dalğasında itib batmışıq. Canınız sağ olsun. Hər zaman da arxa dayaq olasınız. Qardaşınıza və qardaşınızın qurduğu ailəyə. İnşallah. İnşallah. Çox sağ olun. Sağ olun. Sağ olun. Sən də dayının xanımı? Bəli. O zat bilindi dayının xanımı sənə. Amma işdə gücdə sən də bəzənməkdə. Yox, bəzənməmişəm hələ. Ay gəlin ha, gördün mü? Yəni hələ bəzənməmişəm. Belə gözələm görəndə bəzələndə necə olacam? Səfaqətin gəlini sən eləmi? Bəli, bəli. Gəlinim. Allah baldızımın balasını xoşbəxt eləsin. Yaryanlardan olsun, oğullu qızı olsunlar. Onlar nə eləyim, necə eləyim eləməsin. Baldızıma göz aydınlığı verirəm. Niyaz bəyə də göz aydınlığı verirəm. Allah onun balasını, nə bilim, xoşbəxtlərin xoşbəxt eləsin. Süleyman hər şeyə layiqli oğlandı. Həyəcanlandın mı? Nəsə. Baldızların da huzurunda belə həyəcanlanırsa? Yox. Çıxırsan üstlərinə? Xeyr, xeyr. Baldızlarım yaxşıdır. Bacıdır. Bacıdır. 7 baldızım var maşallah. Hamısı bacı kimi iş. 7-sünün hamısının dili eynidir, yoxsa başqa-başqa dillərdədirlər? Dilin tapırsan? Olur da başqa-başqadır, ancaq hamısı yaxşı, mehribandır. Allah hamısının ailəsinin üstündən əyisi eləməsin. Hamısı yaxşıdır inşallah. Yaxşı olar. Bax, mən telefonla danışanda sizin yoldaşınızla, Süleyman dayısı ilə də çox kövrəkdir də, kövrəldi Süleymana görə. Bax, belə, bəlkə də elə o kişinin gözyaşları bax, bizi bura dartdı, gətirdi də. Yəni, hər zaman deyirəm ki, qadın düzdür, ağlayır, analar ağlamasın, amma kişilər də ağlamasın da, adam çox pis olur da. İndi bax, gördüm ki, hə, kişilər heç ağlamasın. Bax, indi gördüm ki, yoldaşınız bacıların üstündə necə əsir yesirdi də, yəni çox sevir də. Yəni, eldə belə bir söz var da, əsir yesir, yəni o istək mənasında işlədilir də. De, görüm, indi bacılarına həddindən artıq belə diqqət göstərəndə, bir belə deyim də, cibindən çıxardı bir şirinlikdən şirinlik verəndə, bir belə deyim ki, hə, ətin o ətli yerin, malın o ətli yerin bacı ilə dartıb gətirəndə kişini belə göz-göz eləyib küncdə çimitləyirsənmi ki? Yox, həmişə biz fəxr eləyirik. Öz evimizdə var. Yox, yox, yox. Elə naburat o işləri eləyəndə mən fəxr eləyirəm ki, yoldaşım bacıları ilə, bacılarına məsələn baxır, onların nə bilim qayğısına qalır. Puh, güyəli gəlin var. Yox, Allah haqqı, mikrofon xatirinə demirəm. Özlərindən soruşun. Bax, toya gedirik də, hə? Bir də gördün ki, dayının ürəyi belə açıldı, toyda sənin bu qızılını boynundan açdı, astı günlərin boğazına. Nə olar, qurbandı. Göyərməyəsən hirsində. Heç vaxtı, heç vaxtı. Özlərindən soruşun, heç vaxtı. Heç vaxtı. Nəniş, nəniş, nəniş. Sürmə bibim nə tərdi? Əla.
Valla ne kadar adım var kız, sürmə. Gözleri sürməli. Bəli. Evinde görüm, qohumusan yoxsa yadısan? Kəndimdir, kətçimdir, qohumdur. Hamısı bir-birinə qohumdur da. Düz deyirsən, kəndin ayağı başı hamı bir-birinə qohumdur. İndi de görüm burada qohum kimi iştirak edirsən, yoxsa bir kəndçi kimi? Elə qohum kimi də, kətçi kimi də, nə təhər o istəsən elə. Onda mən belə başa düşürəm də. Demək yeməyi bişirməyə qohum kimi, pulu almağa kətçi kimi. Yox, biz pulla işləmirik. Yalan demə. İndi sən ev yiyəsinə pul almayacaqsan. İndi qazan açdı da olsa olar. Ancaq qazan açdıya gəlmirsən. Elə bu qazan açdı da nə şirin yolda oldu elə. Düzündür də. Düz deyirsən, gözəlim. Hə, düz deyirəm. Yaxşı da. Sən indi bu istinin qabağında, ocağın qabağında, indi sən bunlardan bir zəhmət haqqı almayacaqsan. Yox. Yaxşı, indi sən deyirsən ki, mən bunlardan pul istəmirəm. Bəs onların insafına nə gəlib? İndi onlar da deyəcək, yaxşı. Hə, nə bilim. Bıraq onların insafına, hə? Kəfin alırsan, ha, ətin. Hansı yeməyin ətidir o? Soyutma. Qaynadırsan. Soyutma. Ancaq pörtlədəcəksiniz, qəşək, pörtləmə verəcəksiniz süfrəyə, düzdür? De görüm, aşbazsan yoxsa aşbazın köməkçisisən? Köməkçiyəm. Nə? Köməkçi. Can, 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 qurban olarım, ona görə ürkək danışırsan. Ona görə pul işinə qarışmırsan. Yox, yox, yox. Aşbaz nə aldı, onu verəcək, eləmi? Verədim. Köməkçi pulu verir sənə, yoxsa insaflıdır, deyir günün qabağındadır, mənlə bişir, qorulur, qoy yaxşı verim pulu. İnsaflıdır. Lap yaxşı, həmişə toyda. Sağ ol, sağ ol, sağ ol. Sizdən də, sağ ol, siz də Azərbaycan. Belə əziz tamaşaçılar, sponsorumuza təşəkkür məqamıdır. Sun hər evdə olsun. Sun toyumuz mübarək olsun. Sundan olan avtomobilçil olan, bax bu ipək sərifliyində olan bir qutu dəsmal sənin olsun. Sonra Sundan olan süfrə salfeti maşına da qoya bilərsən, bu da sənin olsun. Eləcə də Sundan olan ultra hopdurucu, bax bu kağız dəsmaldır ki, verirsən xanımına, xanımın da mətbəxdəki silgilərə son deyər, mətbəxinə Sun deyər. Ultra hopdurucudur. Yerə düşən yağı, suyu bir anda çıp eləyərək canına çəkir. Bax belə. Çox sağ olun, minnətdaram, təşəkkür edirəm sizə. Sun, toyumuz mübarək olsun. Təşəkkürlər Sun. Sponsorumuza təşəkkür məqamıdır. Belə ki, əziz tamaşaçılar, sizə fitazol siropları və kapsulları haqqında məlumat vermək istəyirəm. Əgər sizdə ürək bulanma varsa, iştahsızlıq varsa, dəri rənginin solması varsa, səpki varsa, demək ki, orqanizmdə, bağırsaqlarda qurdlar var. Və bu qurdların da çarəsi fitazol kapsullarında və siroplarındadır ki, bax bunu qəbul eləyirsiniz, orqanizm bağırsaq qurdlarından azad olur və qurdların törətdiyi o fəsadları da həmən aradan qaldırır. Bir yaşdan yuxarı uşaqlar da bax bu fitazol siroplarından qəbul eləyə bilərlər. Hər vaxtın xeyir Azərbaycan! Qar qardaşım, necəsən? Sağ olun, çox sağ olun, xoş gəlmişsiniz sizdə. Təşəkkürlər. Mən bu axsaqqal çababçıları danışdıranda haradaydın? İş dalınca buyurmuşdular səni. Qaçıb gizlənmişdim. Həmişə toyda olasan. Sağ olun, sizə də xoş gəlmişsiniz. Təşəkkür. Necədir bu, biraz belə deyim də, yaşlı çababçılarının işləmək nətərdir? Çox yaxşı. Yeri düşəndə sənlə həmişə yaşlı ola bilirlər? Elə, həmişə bir yerdə işləmişik, bir yaşlı kimi. Sən onlardan öyrənirsən elə, yoxsa elə öyrənib gəlmişdin? Öyrənmişəm biraz, bunlardan yenə öyrənirəm. De görüm, pulu kim danışır bu üç nəfərin arasında? Fərqi yoxdur. Axsaqqalımız bu kişidir. Adı nədir? Nazım müəllim. Nazım dayı danışır elə. Hə, ola bilər ki, səni allatsınlar, iki qardaş pulun çoxunu bölsünlər, sənə də az versinlər. Elə şey olunmaz. Elə olmaz. Pul alanda gözün üstlərində olur. Yox, ehtibar eləyirəm onları. Ailəlisən Müvqar? Bəli. Neçə evladın var? İki evladım. Allah saxlasın. İnşallah ki, elçi qapısı olasan, inşallah ki, elçi gedəsən. Sağ olun, sizə sağ olun. Onda da elə həyətində kebab pişirməyə Məhəmməd dayı ilə Nazim dayını çağırasan. Allah
Sağlık olsun. İnşallah. Siz de cevap çekersiniz. Atan da kebapçıdır. Atan da aşbazdır, elə? Bəli. Özünə yaxşı atanın bu işin çömçəsini əlindən almamısan, gəlib kebapçı olmursan? Nə bilim. Elə bizdə nəsilliyizə beləli. Hamınız, yəni aşbaz və kebapçısız, elə? Bəli, bəli. De görüm, pul ən çox aşbazlıqdadır, yoxsa kebapdadır? Bilmirəm, ikisi de eyni şey olar. Dədəndən soruşmamısan ki, belə dədə nə qədər verdilər, sonra öz aldığın o pulla haqq hesab eləməmsən ki, yox, maşallah, mən yaxşı qazanıram dədəmdən. Və yaxud da, yox, dədəm qazancı yaxşıdır, gerək aşbaz olaydım. Soruşan deyil, ya o, ya mən. Bir-birinizdən soruşmursunuz? Yox. Ailə büdcəniz ayrıdır. Bəli. Allah işinə avan deləsin. Həmişə, belə deyim ki, elin xeyir işlərində, bax, belə ocaq başında olasınız. Sağ ol, çox sağ ol, sağ ol, sağ ol. Sağ ol. Çox. Halal olsun sənə ki, aqsaqqallarla bax beləcə yeri düşəndə onların həm yaşı da olursan, yeri düşəndə onlar da sənin həm yaşı da olursan. Mənə. Geldi. Geldi. Sizin oğacı, sen çoğru oğacı. Sen kaçı lazımsa götüreyim. Hadi görmemeyin. Almaz anamı xoş gördük. Sağ ol, sağ ol ana. Sağ ol. Nə tərsən? Yaxşıyam, sağ ol, çox sağ ol. Sən nə tərsən? Nə tərəm? Yaxşı, yaxşı başladım. Can qurban. Yaxşı. Ağzın şirin olsun gözəlim. Deyirəm ki, halaldır sizə. İki dəqiqə orada müsahibə alamadım, səni çəkdim ocağın qırağına. Ocağın qırağından kənara çəkdim səni. Bişdim, qarsıldım, evin tikilsin. Neçə illərdə ocağın qırağındasan, elə? Bəlkə bir 20 il olar. 20 il olar, kəndin xeyir işlərində iştirak eləyirsən. Hamısı xeyrində də bişirəm, şərində də bişirəm. Allah şərdən uzaq eləsin, maşallah olsun. Hə, köməkçin elə sürmə bibidir? Hə, sürmədir. Elə? Bir də ara bir o deyə oğlum kömək eləyir. Elə, hə. Arada? Arada, iş olmayanda. Ay, sağ ol. De görüm, indi pul alırsan ha eviyyəsindən. Çoxun oğluma verirsən, yoxsa sürmə bibiyə? Valla, veriləndə o deyilmiş, xələt, pul, iki yerə böyülürəm. Azı çoxu hara düşür? Eyni bərabər. Ailənizə düşür, yoxsa sürməyə düşür? Sürməklə, yox. Yarı nə olsa bölürük. Düzdən. Yox, həmi bacı yox. Ondan sonra da... Belə, Allah yazıq eləməsin. Sürmə, nənəyə sual verirəm, sürmə anamıza sual verirəm pul barəsində. Görürəm ki, nəsə belə tutula-tutula danışır. Anladım ki, nəsə başaşbaz döyül. Nəsə pul işinə sən baxırsan. Hə, mən baxıram, mən Allah, mən verirlər. Can. De görüm, indi hansı yeməkləri hazırlayacaqsan? Bax, evviyyəsi gəldi, dedi ki, almaz ana, səbrin olsun. Oldu. Ay Allah, səbrin olsun. Bax, indi evviyyəsi gəldi, dedi ki, gözəl almazım, hansı yeməkləri bişirsək, qonaqlar qəşəpələr barmaqların yalayar. Valla bizim də kətdən bozbaşdır, soyutma ətdir, soyutma çolpadır, kebabdır. Ondan sonra aş da bişirən olur, da bişirtdirən olur, belə. Sifarişlər müxtəlifdir. Hə, də özləri nə desə onu. Bax, bugün Süleyman Tavoyunda mənim gözəl almazımla gözəl sürməm nə hazırlayacaq? Biz bugünlərin soyutma ət, soyutma çolpa, bir də bozbaş. De görüm, pulu bəri başdan aldın, yoxsa axırda? Ay, axırda, ha, bax, verərlər, verərlər. Elə.
Bir de gördün deyəcəklər ki, yorğun düşmüşük, sabah haqq hesab eləyərik. Həfsələn çatacaq sabahı gözləməyə. Mən də sağ olsun verməyəndə. Çətçidir də. Həmişə toyda. Sağ olun. Hoş gəlmisiniz. Nətərsən? Çox sağ olun, həmişə siz gələsiniz. Cavan oğlan oxşuyursan, mən də dayı deyirəm. Bu, səfaqətin qulağından iraq. Süleymanın yarı yaraşıqlı atası. Yarı yaraşıqlı Süleymanın yarı yaraşıqlı atası. Nətərsən? Çox sağ olun, Allah köməyiniz olsun, yaxşıyam. Yaxşı olasın, gözün aydın olsun. Bax, balam bugün ev eşiyi olur. Ocağa ilk gəlin gəlir. Hə. Allah xoşbəxt eləsin. Nətərdi ata sevinciyə bir de görək. Onu gözləyirdik ha. Bir qanadlarını göstər görmə. Onu gözləyirdik, günahın qalım. Onu gözləyirdik. Çox sağ işlərdə, toylarda iştirak eləyəsiniz. Can, amin inşallah. Bu günləri sizin sevincinizin həddi-hüdudu yoxdur. Bəli. Və bu sevincinizdə inşallah ki ömür boyu bax belə deyim ki sizi müşayiət eləsin. Sizi, sonra Səfaqət xanımı. Çox sağ olun. İnşallah. Çox sağ olun. Sağ olasın. Allah canınız sağ eləsin. Gəlin nətər uzaqdan gətirdiniz? Valla nə bilim, harsa bir toydadır, harada da bəyəniblər. Bir-birləri. Sevirlər, hə. Ay can. Hə. İndi işiniz var da. Get Bakıya, gəl. Bəli, get, bəli. Gəl. Bəli. O biraz uzaq düşdü. Can. Evi yoxdur. Təki Allah xoşbəxt eləsin. Oğlunuzun könlüncə olsun. Bəli, Allah könlünü xoş eləsin. Allah mehriban eləsin. Allah onları xoşbəxt eləsin. Necə yaxşı evladdır, maşallah. Bax, zarafatın da yerini bilir, bəli. Sözü də yerində deyir, bəli. Sonra kövrəkdir. Yəni çox nurlu bir evladınız var, maşallah olsun. Allah köməyiniz olsun. Çox sağ olun, Günel xanım. Çox sağ olun. Biz onu çox istədik. Günel xanım, bizə məsləhət edəcəyik. Bir ata kimi öz borcumuzu yerinə yetirəcəyik. Nə qədər ki sağ olun. Amin inşallah. Allah sizə təpər versin. Allah Səfaqət xanıma təpər versin. Bax, bilirəm ki, nigaransız balanızdan, amma nigaran olmayın. Allah onu xoşbəxt eləsin. Sizə də Allah belə deyim ki, möhlət versin, can sağlığı versin ki, yəni onları indi cavandılar da, düzdürmü? Bir ayaq üstə möhkəmlədəsiz, qoyasız. O gün olsun ki, inşallah, inşallah. Süleymanın Niyaz oğlu olsun. İnşallah. Hə? Biz də bir də bu qapıya gələndə deyək ki, gedirik, gedirik. Niyaz Süleyman oğlunun toyuna. İnşallah, Cüneyt xanım. Çünki Süleyman Niyaz oğlunu soruşa-soruşa gəlmişik bu qapıya. İnşallah, gələn ayaqlarınız varsa, həmişə gözümüz üstə yeriniz var. Təşəkkür. Sizə bir daha öz minnətdarlığımı bildirirəm. Ümumiyyətcə, bütün Space kanalının kolleklərinə öz minnətdarlığımı bildirirəm. Çox sağ olasınız. Mən həmişə sizi izləmişəm. Həmişə. Ona görə də dedim, deyim, deməyim. Dedim, deyim, dedilər, yox, elə gələr Cüneyl xanım. De, onu de. Dedim. Dedim, ona görə gəldiniz, çox sağ olun. Manu verilişi bugün bizim qonağımızdır. Cüneyl Həsənzadə aparıcılığı ilə o veriliş çox reytingli, gözəl verilişlərdən biridir. Bu verilişə bütün Azərbaycanda baxıldığı kimi bizim Göyçay rayonunda da, eləcə də bu kənddə çox sevilən bir verilişdir. Bugün o verilişin yaradıcı heyəti Cüneyl xanım başda olmaqla o yaradıcı qrup bizim toyumuzun qonağıdır. Onları biz bugün bu toya dəvət eləmişik. Çox xoş gəliblər, səfa gətiriblər. Mən xahiş edirəm ki, bu toy, yəni dünya Azərbaycanlıları baxacaq bu toya. Yəni bizim bu bir daha qonaqpərvərliyimizi biz nümayiş etdirək. Sağ olun, hamınıza minnətdaram. Səfaqət xanım çox gözəl, ürəyi yaxın bir xanımdır. Hə, maşallah olsun ki, özdə 11 uşaq olublar. Hə? Bəli, 11 uşaq olub. 4 tikisin, o vaxtlar onu sevəndə bir çəkinmədinmi ki, bacılı qardaşdırdılar. İndi hünər deyirəm Səfaqətin xətrinə dəy. 10 uşaq qapıda dayanacaq. Yox, çəkilib eləmədim. Niyə də çəkilib? Elə elçiliyə də özüm getmişdim. Niyə? İndi qəlbimi sıxıb getmişəm. Yəni atan, ananla sən də getdin, yoxsa elə özün getdin tək? Yox, özüm tək getdim əvvəl.
Bəs evdə nə dedilər? Evdə dedim ki, bəs işim var, gedirəm. Sonra biləndə ki, oğul özü elçilik eləyib. Nə reaksiya verdi ata-anana? Demədim, dedilər ki, onu da biz nəyə gedirik? Elçilik eləmsən, nə sədəsən? Maşallah, ürəkliymişsən. Bəli. Bu ürəyinə görə də, hə, o böyük dayı var. O da qızı verdi sizə, elə? Bəli, o da qızı. Artıq neçə ildir bir yerdəsiniz Səfaqət xanımına? Artıq 32 ildir. Maşallah olsun. Bir 5-32 də üst-üstə gəlsin. Ən uzun ömürlü nənə baba olasınız. Sağ olun, sağ olun.